Kənd təsərrüfatı məhsulları istehsalının subsidiyalaşdırılması qaydasında dəyişiklik edilib. Dəyişikliklərə əsasən ayrılan subsidiya daxilində alınan gübrə və biohumusun dəyərinin 30%-nin fermerlər tərəfindən nağd şəkildə ödənilməsi qaydası ləğv edilib. Bunu Real TV açıqlamasında Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov deyib. Bildirib ki, bundan sonra fermerlər aldıqları biohumusun və gübrənin tam dəyərini fermer kartının nağdlaşdırılmayan hissəsindəki vəsait hesabına ödəyə biləcəklər. Artıq bugündən etibarən fermerlər subsidiya kartı vasitəsilə subsidiya vəsaiti hesabına əgər gübrə alacaqlarsa, həmin gübrənin dəyərinin 100%-ni artıq fermer kartının nağdlaşdırılmayan hissəsi vasitəsilə ödəyəcəklər. Əvvəlki qaydada 70% kart vasitəsindən ödənilirdi, 30% isə fermer nağd şəkildə ödəyirdi. Amma artıq fermerlər üçün daha rahat bir mexanizm işlənib hazırlandı. Fermerlər fermer kartlarına köçürülən subsidiya vəsaiti hesabına heç bir əlavə nağd ödəniş etmədən gübrələri 100% dəyərini ödəməklə ala biləcəklər. Daha bir dəyişikliyə əsasən təqvim ili ərzində büdcədən ayrılan və fermerə verilməyən subsidiya məbləği büdcəyə qaytarılacaq. Əgər fermer kartına köçürülmüş vəsaiti 2 il ərzində istifadə etmirsə, bu zaman həmin fermerə SMS və elektron post vasitəsilə bildiriş göndərilir. Bildiriş göndərildikdən keçən 3 ay müddətində həmin vəsaitdən istifadə olunmursa, vəsait yenidən kartdan büdcəyə qaytarılır və həmin fermerə növbəti dəfə subsidiya növbəti il ərzində subsidiya verilmir. Qaydalara edilən daha bir dəyişikliyə görə Aqrar Kredit və İnkişaf Agentliyinin monitoring və qiymətləndirmə funksiyası genişləndirilib. Subsidiya mexanizminin səmərəli fəaliyyətinin təmin edilməsi məqsədi ilə subsidiya alınması üçün müraciət daxil olduqda və ya əldə edilmə mənbəyi bəlli olan hər hansı məlumat əsasında fermerin bəyannaməsində göstəriləndən fərqli hallar aşkar edildikdə agentlik tərəfindən çarpaz, yerüstü müşahidə və yerində müşahidə ardıcılığı ilə monitorinqlər aparılacaq. Hansı ki, indi payızlıq əkinlərlə bağlı hazırda bu monitorinqlər davam edir ki, fermerin sistemə daxil etdiyi məlumatlar doğrudur mu? Nə kimi hallar ola bilər? Müxtəlif keyslər vardır. Məsələn, fermer yonca əkə bilər öz sahəsində, lakin onu taxıl kimi bəyan edə bilər. Yoncaya görə Aqrar Subsidiya Şurasının konkret misal üzərində deyib, dünən verdiyi qərara əsasən yoncaya görə 1 hektara 70 manat subsidiya ödənilir. Amma 20 hektardan aşağı ərazilərdə əkilmiş buğdanın hər hektarına görə 240 manat ödənilir. Belə sui-istifadə halları ola bilər ki, fermer yonca əkir, lakin daha çox subsidiya almaq üçün ora taxıl bəyan edir. İndiki edilən dəyişikliklərə əsasən artıq Aqrar Kredit və İnkişaf Agentliyi hətta subsidiyalar ödənilsə belə ondan sonra həmin əkin bəyanlarının monitoring etmək hüququna sahibdir. Bu baxımdan Kənd Təsərrüfatı Nazirliyi fermerlərə öz əkinlərini vaxtında və düzgün bəyan etməyə çağırır.